Salam, adım Eldar Əsədullayevdir. Yəni, ilk öncə keçirilən təlimlərə görə Satqırpın rəhbəri Azad müəllimə təşəkkür edirəm. Yəni, onun artıq neçə illərdir ki, bizim şirkətlə əməkdaşlıq eləyir və keçirdiyi təlimlər zamanı çox maraqlı, bizim sahəyə uyğun mövzuları əhatə etmişdir. Yəni, bu bizim işimizdə daha çox önəmli bir yer tutur, yəni bizə işimizdə daha da kömək eləyir. Yəni, mən onu demək istəyirəm ki, mən uzun illər təcrübəm var bu sahədə, satış sahəsində. Çox treninglərdə iştirak eləmişəm. Hətta ölkə xaricində, Türkiyədə treninglərdə olmuşam. Ya müqayisə üçün demək istəyirəm ki, yəni Satqırpın keçirdiyi təlimlər, onların əməkdaşları, yəni bilik, savad cəhətdən daha da üstündür. Ya bu işdə onlara uğurlar arzulayıram. Arzu edirəm ki, uğurları daha da bol olsun. Təşəkkürlər.